Hello guys, so today we are going to try to translate The Brown Eyes. The name of the book is Brown Eyes and it's by Paul Stewart and I'll try to translate it in our language. So let's get started. Bugün sizinlə Paul Stewart tərəfindən yazmış Brown Eyes kitabını tərcümə etməyə çalışacağıq. Gəlin başlayaq. We arrived at our hotel in Leigh-on-Sea early on Saturday morning. Biz otelimizə Leigh-on-Sea'də olan otelimizə 6-cı gün səhər erkəndən varid olduq, çatdıq. The Hotel Vista Hotel. Susan and I always stay there. Susan və mən hər zaman orada qalırıq. It's very quiet. O çox səssizdir. Very friendly. Çox dostcasınadır. And the food is good. Və yemək yaxşıdır. I opened the door. Mən qapını açdım and walked in və içəri yeridim. In burada içəri mənasına. Good morning. Sabahınız xeyir. Mrs. Brown. I said, mən dedim. Mr. and Mrs. Reid, she said. Mr. və Mrs. Reid, o dedi. It's good to see you again. Sizi yenidən görmək yaxşıdır. It's good to be here again, I said. Burada yenidən olmaq yaxşıdır, mən dedim. A cup of coffee, she said. Bir fincan kofe, o dedi. Before you go up to your room, otağınıza çıxmadan öncə. Thank you, I said. Təşəkkürlər, mən dedim. Where is little Mary, asked Susan. Kiçik Mary hardadır? Susan soruşdu. Mary was Mrs. Brown's daughter. Mary, Mrs. Brown'un qızı idi. She's in the garden, said Mrs. Brown and laughed. O bağdadır, bağçadadır, Mrs. Brown dedi və güldü. But she's not little, ancaq o kiçik deyil. Mary's a tall young woman now. Mary indi uca boy, gənc qadındır. How old is she? Susan asked. Neçə yaşı var onun? Susan soruşdu. 15. Said Mrs. Brown. 15 dedi Mrs. Brown. 15, I said. 15, mən dedim. Time goes quickly. Vaxt gedir cəld bir şəkildə. Quickly, cəld bir şəkildə. Yəni tez gedir vaxt. I know, said Mrs. Brown. Mən bilirəm, dedi Mrs. Brown. Now coffee. Before I forget again. Yenidən unutmadan öncə. In the coffee. She walked to the kitchen. O mətbəxə doğru yeridi. Susan looked at me. Susan mənə baxdı. I love it here, Peter, she said. Mən buranı sevirəm, Peter. I know, I said. Mən dedim, bilirəm, mən dedim. When did we first meet, she asked. Biz ilk dəfə nə zaman görüşdük? O soruşdu. 11 years ago. 11 il qabaq. 12. Wrong, I said. Səhv, mən dedim. It will be 13 years on Tuesday. İkinci gün 13 il olacaq. I said in the cafe. Mən dedim kafedə. Yes, said Susan. Ha, dedi Susan. And shut her eyes. Və gözlərini bağladı. We were young then. Biz onda gənc idik. Where does the time go? Vaxt hara gedir? 13 years, 13 il. Lucky 13. Şanslı 13 il. Door opened and Mary Brown looked in. Qapı açıldı və Mary Brown içəri baxdı. She was tall. O uzun idi. Hello, she said to Susan. Susan'a salam dedi o. And hello again, she said to me. Və o da mənə yenidən salam dedi. Again, I said. Yenidən, mən dedim. Yes, I don't remember. Yes, don't you remember? Bəli, xatırlamırsan? Yesterday, dünən. You said hello in the bank. Sən bankda salam dedin. Oh, yes, I said and pretended to remember. Ha, bəli, mən dedim və xatırlamış kimi apardım özümü. Pretend, yəni özünü elə aparmaq. That was you, sən idin. Mary smiled, məni gülümsədi. I'll see you later, she said. Sənə daha sonra görüşəyik, o dedi. Goodbye, sağ olun. Goodbye, we said. Sağ ol, biz dedik. She shut the door, o qapını bağladı. Susan turned to me, Susan mənə döndü. Why did you pretend, she asked me. Niyə belə davrandın, o məndən soruşdu. I don't know, I said. Bilmirəm, dedim. The sun was hot in the afternoon. Günortadan sonra günəş isti idi. After lunch, yeməkdən sonra Susan and I walked down to the sea. Susan və mən dəniz tərəfə endik. We swam, biz üzdük. The water was cold. Su soyuq idi. After that, ondan sonra we walked across the Connor's coffee house. Biz bundan sonra Connor'ın kafe evinə doğru yeridik. It was a small, quiet cafe near the sea. Dənizin qırağında səssiz balaca bir kafe idi. The cafe.
The place Susan and I first met. Kafeci mən və Susan, o yer ki mən və Susan ilk dəfə görüşdük, qarşılaşdıq. We went back there every year. Biz hər il oraya geri getdik. I opened the door and looked in. Və mən qapını açdım, içəri baxdım. John Connor smiled. John Connor gülümsədi. Hello again. Salam yenidən. He said to me. O dedi mənə. And this time was Mrs. Reid. What can I get? Coffee or a cold drink? Bu səfər nə Mrs. Reid? Nə gətirə bilərəm sizə? Kafe ya soyuq bir içki? Not again. Yenidən yox. Two coffees please. One black, one white. 2 dənə kofe lütfən. Biri qara, biri isə ağ. First Mary, now John Connor. I don't understand. İlk dəfə Mary və daha sonra indi isə John Connor. Mən başa düşmürəm. Perhaps there are 2 men in Leon Sea with big noses and big black hair. Perhaps yəni ehtimal ki 2 dənə kişi var Leon Sea'də with big noses, böyük burunlu and black hair və qara saçlı. John, what did we talk about yesterday? Dünən biz nə haqqında danışdıq? We drank a lot last night. Biz keçən gecə çox içdik. That's okay, you're on holiday. Problem yoxdur, sən tətildəsən. Thank you, təşəkkürlər. What did we... your work, my cafe, and Mrs. Reid's new car. Biz nə, sənin işin, mənim kafem, Mrs. Reid'in yeni maşını. No, it was a Volkswagen. I don't always remember people, but I never forget a car. Bu Volkswagen idi. Mən hər zaman insanları xatırlamıram, ancaq mən maşınları heç vaxt unutmuram. I don't like this. Mən bunu xoşlamıram. It was our 4th night at the Hotel Vista. Vista oteldə bizim 4-cü gecəmiz idi. We were at the table in the restaurant. Biz restoranda bir stolda idi. But I did not want to eat. Ancaq mən yemək istəmədim. I was afraid. Mən qorxurdum. Very afraid. Çox qorxurdum. Things were not right in Leon Sea. Leon Sea'də şeylər düzgün değildi. İşlər düzgün değildi. On Sunday, bazar günü, it was the old man in the newspaper shop. Qəzet mağazasında yaşlı bir kişi idi. On Monday, birinci gün, the man in the bank. Kişi, həmin kişi bankda. And the woman in the cinema. Və qadın sinemada. Yesterday, the girl in the shoe shop. Dünən bir qız ayaqqabı mağazasında. And this afternoon, və bu günortadan sonra, the woman in the Italian restaurant. İtalyan restoranında olan qadın. All of them smiled at me and said hello again. Onların hər biri mənə baxdı və dedi salam yenidən. A man is pretending to be me. I said why? Bir kişi pretending mən olduğum kimi davranır. Mən dedim nədən, niyə? I don't know, said Susan. Mən başa düşmürəm dedi. Mən bilmirəm, Susan dedi. But it's not important. Amma bu vacib deyil. We are not important, I shouted. Vacib deyil, mən qışqırdım. I think it is. Mən düşünürəm ki, elədir. I'm going to the police. Mən polisə gedəcəm. No, said Susan. Yox, dedi Susan. They'll laugh at you. Onlar sənə güləcəklər. We'll find the man. Biz kişini tapacağıq. Leoncy isn't very big. Leoncy böyük deyil. It'll be easy. Asan olacaq. I looked down, mən yerə baxdım. I didn't want to meet the man. Mən həmin kişi ilə görüşmək istəmədim. Susan looked into my eyes. Susan mənim gözlərimə baxdı. She took my hand. O mənim əlimi götürdü. I'm afraid too, she said. Mən də qorxuram, o dedi. Later that evening, həmin gecə daha sonra, we walked down to the sea. Biz dəniz tərəfə düşdük, endik. The sun was red and yellow. Günəş qırmızı və sarı idi. The water was light blue. Su açıq, göy idi. Today is an important day, said Susan. Bugün vacib bir gündür, Susan dedi. Important, I said. Vacib, mən dedim. 13 years, she said. 13 il, o dedi. You and me, sən və mən. Did you forget? Sən unuttun bunu? Yes, I forgot, I said quietly. Mən səssiz bir şəkildə dedim, bəli, unuttum. Do you love me? Susan asked. Məni sevirsən? Susan soruşdu. Oh yes, I said and turned to her. Bəli, mən dedim və ona döndüm. Good, she said. Yaxşı, o dedi. I love you too. Mən də səni sevirəm. We kissed, biz öpüşdük. And for the first time on our holiday və bizim ilk tətilimizdə ilk dəfə I was happy, mən xoşbəxt idim.
Suddenly Susan moved back. Qəflətən Susan geri hərəkət elədi. Look, she was right. Bax, o düz deyirdi. It's him, bu odur. At the cafe, kafedə. She was right, o haqlı idi. There was a man with a huge nose and black hair. Bir kişi, böyük burunlu və qara saçlı bir kişi idi. Bir kişi var idi. He shut the cafe door and turned right. He shut the cafe door. O kafenin qapısını bağladı and turned right və sağa döndü. At the sinemada he turned right again. O yenidən sağa döndü and walked quickly away. Və sürətli bir şəkildə çıxdı, yerə çıxdı. Run, said Susan. Qaç, Susan dedi. We don't want to lose him. Biz onu itirmək istəmirik. We arrived at the cinema. Biz sinemaya çatdıq, varid olduq. And looked down the road. Və yoldan aşağı baxdıq. Where is he? I said. Hardadır mən dedim. There, said Susan. Orada, dedi Susan. I saw him turn left at the bank. Mən onu gördüm. Bankdan sola döndü. Quickly, I shouted. Cəld bir şəkildə mən qışqırdım. We ran across the road after the man. Biz yolu kişinin ardınca keçdik. Don't go, I shouted. Getmə, mən qışqırdım. But he didn't hear me. Ancaq o mənə eşitmədi. We ran to the bank. Biz banka qaçdıq. There we stopped. Və orada biz dayandıq. I looked up and down the road. Mən yolu yuxarı aşağı baxdım. The man was not there. Kişi orada değildi. Where is he? I said. O hardadır, mən dedim. I don't know, said Susan. Mən bilməm, dedi Susan. But we'll see him again. Ancaq biz onu yenidən görəcəyik. I know we will. Come on, she said. Mən bilirəm biz görəcəyik. O dedi. We'll have a drink at the hotel. İçməyə bir şeylər götürək. Gəl oteldə içməyə bir şeylər götürək mənasında. We walked back to the hotel vista slowly. Biz yavaşca otel vistaya geri yeridik. Susan looked in the cafes and restaurants, but she didn't see the man again, luckily. Susan kafelərə və restoranlara baxdı, ancaq o kişini yenidən görə bilmədi, xoşbəxtcəsinə. Perhaps we'll never see him again, I said. Ehtimal ki, biz onu yenidən görməyəcəyik. Mən dedim. Perhaps, said Susan quietly. Səssiz bir şəkildə Susan ehtimal ki, dedi. Yəqin ki. We arrived at the door of the hotel at 10 o'clock. Saat 10'da biz otelin qapısına çatdıq. We heard the television. Biz televizor eşitdik. We walked in. Biz içəri girdik. We saw Mrs. Brown. Biz Mrs. Brown'u gördük. But she didn't see us. Ancaq o bizi görmədi. I smiled. Sleeping, I said. Mən gülümsədim. Yatır, dedim. She's tired. O yorğundur. I'm too. Mən də. Can we forget that drink? O içkini unutsaq olar. And go to bed early? Okay, why not? Və yatmağa erkən gedək. Olar, niyə də yox? You're lucky. Biz şanslıyıq. I love her. Mən onu sevirəm. And she loves me. Və o məni sevir. We are happy. Biz xoşbəxtik. And after 13 years. Və 13 il sonra. Look. Bax, what is it? O nədir? Oh Peter, I'm afraid. Oh Peter, mən qorxuram. It's okay. Yaxşıdır. It's not okay. Yaxşı deyil. Perhaps you forgot to. Yəqin ki, sən unutmusan. No, I never forget. Mən heç vaxt unutmuram. And I looked up from the street. Mən küçədə axtardım. The room was dark then. Otaq qaranlıq idi həmin vaxt. I know it was. Mən bilirəm o idi. I think it's okay. Düşünürəm ki, yaxşıdır, yəni problem yoxdur. What's this on the bed? Bu nədir yataqdakı? I walked over to the bed. Mən yatağa doğru yeridim. Onun üzərində face down, üzü aşağı, was a photograph. Bir şəkil idi. Who was the picture of? Kimin şəkli idi? I was afraid to look. Mən baxmağa qorxurdum. I took the photograph in my hand. Şəkli əlimə götürdüm and slowly turned it over. Və yavaş bir şəkildə onu digər tərəfə çevirdim. What the? I shouted. Nədir deyə qışqırdım. What is it? Said Susan. Bu nədir? Susan dedi. Can I see? Mən onu görə bilərəm. You can, I said. Sən görə bilərsin, dedim. But it isn't good. Ancaq o yaxşı deyil. I gave her the photo. Mən ona şəkli verdim. Susan looked at it. Susan ona baxdı and jumped back və geri hoppandı. But it's you and me. Ancaq bu sən və mənəm. She said. O dedi. I know, I said. Bilirəm mən dedim. And looked again və yenidən baxdım. It was Susan and me.
Bu Susan və mən idim. Down at the sea. Geri dənizdəykən. De. That man, said Susan. O kişi dedi Susan, excitedly, həyecanlı bir şəkildə. He was there, o oradaydı. It's his photo, bu onun şəklidir. Suddenly we heard the noise. Qəflətən biz bir səs eşitdik. The door opened, qapı açıldı. And there he was, və o oradaydı. The man with my face, mənim üzümlə olan kişi, mənim üzümə oxşar olan kişi. And he had a gun in his hand, və onun əlində silah var idi. Very clever, he said quietly. Çox ağıllı, o dedi sakitcə. It was me, bu mən idim. He shut the door, o qapını örtdü, bağladı. Don't move, he said. Hərəkət etməyin, o dedi. Or I'll shoot, ya da ki mən güllələyəcəm. I looked at the man in horror. Mən kişiyə qorxulu bir şəkildə baxdım. I wasn't afraid of his gun. Mən onun silahından qorxmurdum. I was afraid of his face. Mən onun üzündən qorxurdum. He had my nose. Onda mənim burnum var idi. My mouth, mənim ağzım. My ears, mənim qulaqlarım. My hair, mənim saçlarım. It's me, bu mənəm. What do you want? Sən nə istəyirsən? Be quiet. Səssiz olun. I'll talk. Mən danışacağım. Not you. Siz yox. I have waited a long time for this. Mən bunun üçün çox vaxt gözləmişəm. One thing is wrong. Bir şey yanlışdır. Get back now. Geri dön indi. Susan, come back here. He's dangerous. Susan, bura gəl. O təhlükəlidir. It's the eyes. Bu gözlərdir. Peter's are blue. Peterinki göydür. His are brown. Onunki qəhvəyidir. Get back. Geri gəl. Susan, listen to him, please. Listen, Susan, ona qulaq as lütfən. He won't shoot. Will you, Stephen? O güllələməyəcək. Elə, Stephen? You know him? I said. Sən onu tanıyırsan? Mən dedim. Yes, Susan answered. Hə, Susan dedi. His name is Stephen Griggs. Onun adı Stephen Griggs'dir. I worked with him 15 years ago. Mən onunla 15 il bundan qabaq işlədim. I loved you. Mən səni sevdim, said the man. Kişi dedi. We were happy. Biz xoşbəxt idik. You were. I wasn't. Sən eləydin, amma mən deyildim. I never loved you. Mən səni necə vaxt sevmədim. You're a bad woman. Sən pis bir qadınsan. Susan Barker. He said. O dedi. You pretended to love me. Sən məni sevirmiş kimi davrandın. I did not. Mən eləmədim. And my name is Reed now. Mənim adım Reed'dir indi. Stay back, he shouted. Geri get, o qışqırdı. Susan stopped. Susan dayandı. Those cold brown eyes. O soyuq qəhvəyi gözlər. She said. O dedi. Did he always have my face? I asked. Onda hər zaman mənim üzüm var idi. Mən soruşdum. No, said Susan. Yox, Susan dedi. I don't know the game he's playing. Mən bilmirəm onun oynadığı oyunu. You will, said the man. Sən biləcəksən, kişi dedi. You will, sən biləcəksən. He looked at the photograph in my hand. O mənim əlimdə olan şəklə baxdı. That's for you, he said. Bu sənin üçündür, o dedi. You can look at it and remember. Sən ona baxa bilərsən və xatırlaya bilərsən. Remember what, I said. Nəyi xatırlamaq, mən dedim. He smiled, o gülümsədi. Your last walk with Susan. Sənin Susan'la birlikdə son yeriyişin, he said, o dedi. Before you go to prison. Sən türməyə getmədən öncə. Prison? I said. Türmə, mən dedim. Why? Niyə? Because you shot Susan, he said. Çünki sən Susan'ı güllələdin. I didn't. Mən eləmədim. You will, he said. Sən edəcəksən, o dedi. Watch. Bax. And he turned and put the gun to Susan's head. O döndü və silahı Susan'ın başına qoydu. No, I shouted. Yox, mən qışqırdım. And jumped at him və ona üzərinə atladım. The man shot. Kişi gülləni açdı, güllələdi, güllatdı. I shut my eyes. Mən gözlərimi bağladım. When I looked again, mən yenidən baxanda Susan was on the floor. Susan döşəmədə idi. Dead, ölü. Then suddenly the man turned and hit me on the head. Qəflətən kişi döndü və məni başımdan vurdu. It all went black. Bütün hər şey qaraya getdi, qara oldu yəni. And I fell down və mən yerə düşdüm. Down, yerə. After some time, bir vaxt sonra, biraz vaxt keçəndən sonra, I opened my eyes again. Mən gözlərimi yerinə alsın. I remembered, mən xatırladım. You shot her, I said. Sən onu güllələdin, mən dedim. No, the man smiled. Yox, kişi gülümsədi. With my smile, mənim gülümsəməmlə. You shot her, sən onu güllələdin. My plan is going very well. Mənim planım çox yaxşı gedir.
I tried to get up but it was difficult. Mən qalxmağa çalışdım, ancaq çox çətin idi bu. I loved her. Mən onu sevdim. I said quietly. Mən dedim sakitcə. Sakitcə. I too. Mən də elə. He said, o dedi. But she was with you. Ancaq o səninlə birlikdə. All those years. Bütün o illər ərzində. Now, indi. He smiled again. O yenidən gülümsədi and looked at the gun. Və silaha baxdı. Do you plan to shoot me too? I said. Məni də güllələməyi planlaşdırırsan? Mən dedim. Oh no. He said. Yox. O dedi. I said you are going to prison. Mən dedim. Sən türməyə gedirsən. Perhaps there you'll understand. Yəqin ki orada sən başa düşəcəksən. For me, mənim üçün Susan was dead before I shot her. Mən onu güllələməmişdən öncə Susan mənim üçün ölü idi. Now she's dead for you too. İndi o sənin üçün də ölüdür. He came over to me. O mənə tərəf gəldi and put his hand over my mouth. Və əlini mənim ağzıma qoydu. Then I heard Mrs. Brown at the door. Daha sonra mən Mrs. Brown'u qapıda eşitdim. What are you doing in there? She shouted. Sən orada nə edirsən? O qışqırdı. I said. I shot Susan. Mən dedim ki, mən vurdum, güllələdim Susan'ı. The man answered for me. Mənim üçün kişiyə cavab verdi. And now she's dead. Və indi o ölüdür. Dead, ölü. Dead, ölü. O Susan, I'm sorry. Open the door. Qapını aç. There, he said. Orada o dedi. Now she'll phone the police. İndi o polisi zəng edəcək. And they'll come for you. Və onlar sənin üçün gələcəklər. He walked over to the window and looked out. O pəncərəyə doğru yeridi və çölə baxdı. Remember. Xatırla, I said. Mən dedim. You've got my face too. Səndə də mənim üzüm var. Not for long, he said. Yəni, uzun bir sürə üçün yox. O dedi. In her, qorxaraq, qorxu içində. I watched him slowly. Mən onu yavaşca izlədim. Take the mask from his face. Maskanı üzündən çıxararkən belə, çıxarmasını. Now there's only one Peter, read again. İndi isə sadəcə bir Peter, read yenidən var. You, sən. But, ancaq. Oh, and one more thing. Və bir artıq şey. Here you are. Sən buradasan. Before I knew it, mən bilmədən öncə, the gun was in my hand. Silah mənim əlimdədir. You can give it to the police. Sən polisə onu verə bilərsən. He laughed. O güldü. I watched the door. Mən qapını izlədim. Baxdım, yəni izləyirdim. It opened. O açıldı. And four policemen walked in. Və 4 polis içəri girdi. They looked at the dead woman. Onlar ölü qadına baxdılar. They looked at the gun in my hand. Və mənim əlimdə olan silaha baxdılar. The first policeman walked over to me. Birinci polis mənim üzərimə yeridi. You come with us. Sən bizlə gəlirsən. He said. O dedi. I didn't. It isn't. I can't. I said. Mən eləmədim. Mən bilmirəm. Elə deyil. Mən dedim. I didn't want to go to prison. Mən türməyə getmək İstəmədim. Come with us. Gəl bizlə. He said again. O yenidən dedi. You can talk later. Sən daha sonra danışa bilərsən. We have got all night. Bizim bütün gecəmiz var. So that was the end of the book. It was for beginner learners and it's in British English. Thanks for watching. Please subscribe the channel to have more videos like this in our channel. Thanks a lot again.